إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم. Allah subhanahu wa ta'ala'ya şirk koşmaq ən təhlükəli məsələdir və ən mühüm məsələdir. Ona görə də qulun imanı nə qədər çox artarsa, bir o qədər də şirkdən çox qorxar. Qulun imanı artdıqca şirkdən qorxusu da artar. Bu qaydadır. Şeyx Rahim Hafizahullah buyurur ki, bunu qayda olaraq götür. Şeyxdən bir qayda olaraq götür. İmanın, insanın imanı nə qədər artarsa, nə qədər çox olarsa, insanın imanı hər dəfə artdıqda onun şirkdən qorxusu da artır. İmanla yanaşı, şirkdən qorxusu da bir o qədər artır. Ona görə də Allah subhanahu wa ta'alanın İbrahim əleyhissalam barəsində olan bu sözünü həmişə fikirləşməliyik, düşünməliyik. İbrahim əleyhissalam deyib ki, وَجْنُبْنِي وَبَنِيَّ أَنْ نَعْبُدَ الْأَصْنَامَ وَمَنِي وَمَنِمْ اِوْلَادْلَارِمِ bütlərə ibadət etməkdən çəkindir, qoru. Subhanallah, İbrahim əleyhissalam. Peyğəmbərimiz sallallahu aleyhi ve sellemdən sonra bəşəriyyətin ən xeyirlisi, ən əfsəli, Allah subhanahu wa ta'alanın xəlili, xəlil, yəni sevginin ən yüksək nöqtəsidir. Allah subhanahu wa ta'ala bəşəriyyətdən cəmi iki nəfəri özünə xəlil götürüb. Birincisi Peyğəmbər sallallahu aleyhi ve sellemdir. Allah subhanahu wa ta'ala İbrahim aleyhissalama özünə xəlil götürdüyü kimi, Muhammed sallallahu aleyhi ve sellem'i de özüne halil götürür. Bazı insanlar var deyir ki, İbrahim aleyhisselam Allah'ın halilidir, Muhammed sallallahu aleyhi ve sellem ise Allah'ın habibidir. Yok, bu Peygamber sallallahu aleyhi ve sellemin derecesini aşağı salmaqdır. Demek ki Peygamber sallallahu aleyhi ve sellem Habibullah'dır, bu onun derecesini yukarıdan aşağı salmaqdır. Çünkü halillik derecesi Həbiblik dərəcəsindən daha yüksəkdir. Yəni, həbiblik odur ki, onun qəlbində, yəni ona, ondan başqa heç bir sevgi yoxdur. Heç bir şey yoxdur ondan başqa. Ona görə də İbrahim əleyhissalam nə vaxt ki, İsmail əleyhissalama qarşı qəlbində sevgi yarandı, onu sevməyə başladı, Allah subhanahu wa ta'ala onu xəlil götürür, baxır, deyib olmaz. Yalnız burada mənə yer olmalıdır. Və İsmail əleyhissalamla İbrahim əleyhissalamı imtihana çəkdi. Dedi ki, kəs, evladığı kəs. O da deyir ki, ey oğlum, yuxuda görəm ki, mən səni kəsirəm. Oğul da deyir ki, ey ata, səni əmr olunanı et və inşallah mən səbr edənlərdən görəcəksən. Artıq İsmail əleyhissalamı böyrü üstə yıxanda, bıçağı çəkmək istəyəndə artıq Allah Taala'nın imtihanından keçir və Allah Taala görür ki, onun İbrahim Aleyhisselam'ın qəlbində Allah'tan başqasına yer yoxdur. Onu qurbanını qəbul edir. İsmail Aleyhisselam'ın əvəzinə bir qoç göndərir. Həmin qoç qurbanı kəsilir. Çünki xəlillik sevginin ən yüksək mərtəbəsidir. Beləcə də Peyğəmbər sallallahu aleyhi ve sellem o vaxt ki, zövcəsinə sevgisi olur. Ayşə radiyallahu anhəyə. Allah subhanahu wa ta'ala onu da onunla imtihana çəkir. Məşhur if hadisəsində. Və sonra Allah subhanahu wa ta'ala Ayşə anamızı təmizə çıxardır. Və qiyamətə qədər oxunacaq o surələri nazil eləyir. Nur surəsində. Ona görə də alimlər, əhl-i sünnə və cəmaat deyir ki, kim Ayşə radiyallahu anhəni Allah subhanahu wa ta'alanın onu təmizlədiyi şeylə ittiham eləyərsə artıq kafir olar. Allah subhanahu wa ta'ala özü onu təmizə çıxardı. Və Peyğəmbər sallallahu aleyhi ve sellem də və İbrahim aleyhissalam da ikisi də Allahın xəlili olub. Allah subhanahu wa ta'ala bəşərdən iki nəfəri cəmi xəlil seçib. Bununla yanaşı, tövhid əhlinin imamı, Peyğəmbərlərin atası, bütləri öz əli ilə qıran, sındıran, İbrahim əleyhissalam Allah subhanahu wa ta'alaya bu şiddətli duanı edir. Bu duanı edir. Allah ta'alaya deyir ki, وَجُنُبْنِي وَبَنِيَ أَنْ نَعْبُدَ الْأَصْنَامِ Məni və mənim evladlarımı bütlərə ibadət etməkdən uzaq elə. Niyə? Nə səbəbə?
Çünkü İbrahim Aleyhisselam bilir ki, şirk çok tehlikeli bir şeydir. Baxmayaraq ki, o Allah'ın nəbisidir və Allah'ın elçisidir. Şirkə düşməkdən Allah Subhanahu ve Teala onu qoruyub, məsumdur. Bununla yanaşı öz nəfsinə görə qorxur. Təsəvvür edin, əgər İbrahim Aleyhisselam qorxursa və hətta Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Allahumma inni a'udhu bika an ushrika bika şey'en və ana a'lam və astaghfiruka ma la a'lam. Allahım, mən bilə-bilə sənə şərik qoşmaqdan sənə sığınıram və bilmədiklərimdən ötürü də səndən bağışlanma diləyirəm. Peyğəmbər sallallahu aleyhi ve sellem də şirkdən Allaha sığınır. Onun görə də İbrahim Teymi rahimehullah buyurur ki: "Fəmən yəmənul bələə bə'də İbrahim." İbrahim əleyhissalamdan sonra bəladan kim əmin ola bilər? Yəni şirkdən kim əmin ola bilər? İbrahim əleyhissalam əmin deyildi. Allah subhanahu teala'dan istəyirdi ki, onu və evladlarını bütlərə ibadət etməkdən uzaq eləsin. Əgər İbrahim əleyhissalam özünə görə qorxurdusa və Allah subhanahu teala'ya dua edirdisə ki, onu və onun evladlarını bütlərə ibadət etməkdən uzaq eləsin, bizim halımız necədir, ay qardaşlar? Bizim halımız necə olar? Biz necə özümüzə əmin ola bilərik? Necə əmin ola bilərik ki, biz artıq tohidi bildik, şirkə düşməyəcəyik və artıq bizim heç nəyə öyrənməyə ehtiyacımız yoxdur? Şöyə biz cənnətliyik. İbrahim əleyhissalam peyğəmbərlərin atası, tohid əhlinin imamı, bütləri özəlliklə qıran, Allahın xəlili əmin deyildi. Əgər biz əmin oluruqsa, həqiqətən bizi şeytan azdırıb. Elə bu arxayıncılıqla özümüz də bilmədən bizi neyiniyir? Şirkə aparır. Ona görə də, yəni, şirkə düşməməyin ən böyük səbəblərdən biri tohidi öyrənməkdir. Və Allah subhanahu wa ta'ala'dan dua etməkdir, yardım etmək istəməkdir ki, Allah subhanahu wa ta'ala bizi bu şirkdən qorusun. Çünki insan şəri bilməlidir ki, şərin özündən ötürü deyil, şərdən qorunmaqdan ötürü. Çünki şəri bilməyən insanlar neyini şərrə düşür.